Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Hazırki mərhələdə Ermənistan ərazisindən keçməklə Azərbaycanın digər ərazilərindən Naxçıvan Muxtar Respublikasına dəmir yolu xəttinin eləcə də avtomagistralın tikintisi barədə də razılığa gəlmişik. Yeni Sabahs xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg-ə görüşündən sonra deyib. Keçirilən mətbuat konfransında bildirilib. Lakin avtomobil yolunun marşrutu hələlik müəyyənləşdirilməyib. Bu, gələcək müzakirə mövzusudur. Biz bunu mütləq bu axşam Şarl Mişellə üç tərəfli görüşdə müzakirə edəcəyik deyə dövlət başçısı vurğulayıb. Cənubi Sudanın Jungli əyalətinin Fangak şəhərində 89 nəfər naməlum xəstəlikdən dünyasını dəyişib. Axır az xəbər verir ki, insanların əvvəlcə vəbadan öldüyü deyilsə də, sonradan həkimlər bunu fikrə təkzib ediblər. Məlumata görə, Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri bununla bağlı araşdırma aparılması üçün təcili bölgəyə ezam olunub. Brüssel görüşündən Qarabağ məsələsinin həllinə dair Azərbaycanın siyasəti üçün prinsipal olaraq yeni və müsbət heç nə gözləmirəm. Konkret az xəbər verir ki, bunu Rusiyalı tarixçi hərbi ekspert Oleq Kuznetsov deyib. Rəsmi dəvət edən tərəfin NATO, daha doğrusu, Şərq tərəfdaşlığı proqramının olduğunu xatırlamaq kifayətdir. Tamamilə aydındır ki, orada Prezident Əliyevdən Ukrayna məsələsində sərt anti-Rusiya siyasəti izlənəcək. Bu tədbir elə məhz buna görə təşkil olunub. Bununla yanaşı, bu yaxınlarda Ermənistan-Azərbaycan iştirak etmədiyi demokratiya samitinə qatılmışdı. Bu səbəbdən tədbirin təşkilatçılarının Azərbaycan tərəfindən münasibəti qeyri-konstruktiv ola bilər. İndi demokratik dünya liderlərinin adəti belədir. Hesab edirəm ki, Paşinyan Əliyevlə dekabrın 15-də görüşməyə hazır olduğunu bəyan edərkən, bu cəsarəti öz qərb havadarları ilə məsləhətləşdikdən sonra alıb. Ona görə də məndə belə bir fikir formalaşıb ki, Əliyev müharibədən sonrakı Qarabağ münaqişəsinin nizamlanması mövzusunda kollektiv qərbi mövqeyini dinləmək üçün bu görüşə dəvət olunub deyə həmsöhbət qeyd edib. Onun sözlərinə görə, Brüsseldə dəyişmiş geosiyasi vəziyyətin fəsadları ilə üz-üzə gəlinəcək. Ona görə də mən Azərbaycan Prezidenti və Ermənistan Başnazirinin Brüssel görüşündən nəinki Qarabağa dair danışıqlarda irəliləyiş, ümumiyyətlə, konstruktiv dialoq gözləmirəm. İrəvanın Qərbi Avropa və Şimali Amerika havadarları buna imkan verməyəcək. Əliyevin bu vəziyyətdən müsbət çıxması üçün ona qüruru, intellekti və cəsarəti kifayətdir. Laçın dəhlizini Bakı idarə edə bilməz. Arsaxın Ermənistanla birbaşa nəzarətsiz sərhəddə olmalıdır. Konkret az erməni mediasının istinadla xəbər verir ki, bu sayıqlamana Arsaxın dövlət naziri Artak Beqlaryan öz Twitter mikrobloqunda İlham Əliyevin bəyanatına cavab olaraq yazıb. Separatçı törtöküntüsü sərsəmləyib ki, bu məsələnin Ermənistanla Azərbaycan arasında kommunikasiyaların açılması ilə əlaqəsi yoxdur. Laçın dəhlizi heç bir formada Azərbaycan nəzarətində ola bilməz. Bu məsələnin Ermənistanla Azərbaycan arasında kommunikasiyaların açılması ilə əlaqəsi yoxdur. Arsağın Ermənistanla birbaşa nəzarətsiz sərhəd olmalıdır. İşğal olunmuş ərazilərimiz geri qaytarılmalıdır. Artak Beqlaryan çərənləyib. Bu imarəti Mövlam Şıxəliyev məndən, mənim kimi iş adamlarından cinayət yolu ilə alınan milyonlarla pulun hesabına dikib. Bura Novxandakı akvaparkın bir adamlığıdır, dəniz sahilidir. Sual verirəm, hardan da Mövlam Şıxəliyevdə bu qədər pul, onun Novxanıda 5 belə imarəti var, bu qədər varı dövləti cinayət yolu ilə əldə edib. Ona görə də xalq bilməlidir ki, Eldar Mahmudovun, Zakir Qaraovun, Rüstəm Yusubovun rəhbərliyi altında Mövlam Şıxəliyev bizə qarşı cinayətləri törətməklə belə mal-mülk sahibi olur. Bir insan 5 imarəti, saray neyliyir? Bu adamlar layiqli cəzalarını almalıdırlar. Yeni Müsavat xəbər verir ki, bu sözləri MTN işi üzrə zərər çəkən Hüseyin Səfərov Mövlam Şıxəliyevin Novxandakı mülkünün qarşısına gedərək orada mətbuat nümayəndələrinə deyib. Hüseyin Səfərov ləğv edilmiş Milli Təhlükəsizlik Naziri İstintaq Baş İdarəsinin rəisi, Mövlam Şıxəliyev İstintaq İdarəsinin rəis müavini, 1-ci şöbənin rəisi, Yasin Məmmədov İstintaq İdarəsinin 2-ci şöbənin rəisi, Polkovnik Vüsal Ələkbərov və İstintaq İdarəsinin metodiki yardım və kriminalistika şöbəsinin rəis müavini Sahib Ələkbərovun cinayət işi üzrə 32 zərər çəkəndən biridir. Onu 2008-ci ildə 76 gün MTN-də saxlayıb ailəsindən 2 milyon dollar alıblar. Hüseyin Səfərov deyir ki, həmin günlərdə MTN-də barəsində polisin səlahiyyətlərini mənimsəməklə qondarma cinayət işi başlanıb. Onun övladlarının həbsi ilə təhdid edilməklə ailəsindən 300 milyon dollar tələb ediblər və nəticədə 2 milyon dollar alıblar. Zərər çəkən deyir ki, Bakı Hərbi Məhkəməsi
məhkəməsində onlara mülki iddialarını təqdim etməyə imkan verilmir. Məlum Şıxəliyevin isə çoxsaylı əmlaklarının çox cüzi hissəsi siyahıya alınıb. Məlum Şıxəliyevin imarətinin qarşısında Hüseyin Səfərov sabiq rəisin çoxsaylı əmlaklarından danışıb. Gördüyünüz bu imarət 6 mərtəbədən ibarətdir. 2 mərtəbəsi yığın altında, 4 mərtəbəsi isə üstədir. Əslində qalsa bu saray malikanə mənim pulumun hesabına tikilib. Məlum Şıxəliyev bu qədər mal-mülkü hardan alıb? Bu imarətin təkcə hasarına fikir verin, görün bura nə qədər beton tökülüb. 2 milyon pul tək bu hasara xərclənib. Təsəvvür edin ki, bizdən aldıqları pullar hesabına elə bu imarətdən biraz aralıda daha böyük imarət tikdirib, orada da vətəndaş nigahında olan başqa bir xanımı saxlayır. Novxanda onun 5 belə imarəti var. Yüzlərlə sahibkarı məhv edib, bu varidatı əldə edib. Bu barədə hesabat verməlidir. Hər ay onun obyektlərindən 2 milyon manata yaxın icarə pulları yığılır. Zərər çəkən deyib ki, Mövlam Şıxəliyevin sahil metro stansiyası üzərində inşa olunmuş binada 7 mənzili var. Orada mənzilin 1 kvadrat metri 6000 manatdır. Bir mənzilin dəyəri 2 milyon manatdır. Nizami rayonunda mebel şəbəkəsi mağazaları var. Həmin şəbəkənin başçısı oğlunun adına rəsmiləşdirib. Bunun malın mülkü təkcə Azərbaycanda deyil. Məlum Şıxəliyevin Türkiyədə 17 milyon dollarlıq mal mülkü var. Məhkəmədə bu faktları sənədlərlə deyəcəyə Məlum Şıxəliyevin Dubaydə, Palma adaları deyilən ərazidə villaları var. Zərər çəkən deyir ki, Məlum Şıxəliyev onlara qarşı cinayətləri tək başına görməyib. Eldar Mahmudov, Zakir Qaralov, Rüstəm Yusubovun dəstəsi onlarla hesablaşmaqla Məlum Şıxəliyev bu cinayətləri törədib. Azərbaycan tarixində belə rüşvətxor məmur olmayıb. Bu gün gedib vəkili vasitəsilə qəzetlərdə çıxış edir. Deyir ki, cinayətləri törətməmişəm. Çıxışında bildirir ki, mən bu işləri tək görməmişəm. Prokurorluğun o vaxtki rəhbərliyi ilə birgə görmüşəm. Yəni sözündən belə çıxır ki, bu işləri görmüşəmsə də Zakir Qaralov, Rüstəm Yusubov hara baxırdılar? Niyə göz yumurdular? Mən deyim, Rüstəm Yusubovun 3 övladının hərisinin adına da rəsmi olaraq 50-dən artıq mənzil var. Ümumilikdə həmin mənzillərin dəyəri 250 milyon manata ötür. Bu əmlaklar Eldar Mahmudovun Mövlam Şıxəliyevin cinayətləri göz yumaq hesabına əldə edilib. Bugün məhkəmədə bizim çıxışlarımıza imkan verilmir. Buna görə də məcburuq ki, Mövlam Şıxəliyevin imarətinin qarşısında dayanıb, onunla bərabər bu cinayətkar quldur dəstəni ifşa edib ictimailəşdirək. Bu cinayətkarları şir eləyən tək kreslolara idi. Bugün isə cücəyə dönüblər. Mövlam Şıxəliyev onun yanında Vüsal Ələkbərov digərləri cücəyə dönüblər. Bu adamlar qorxaqdılar. Özünüzü vəzifədə olanda yeki hesab edirsiniz. Bugün çıxın ortaya, cəsarətiniz olsun. Zərər çəkən deyir ki, MTN-də təqsirləndirilən şəxslərin illərlə törətdiyi cinayətlər son nəticə olaraq MTN-in ümumiyyətlə qurum olaraq ləğvinə gətirib çıxarıb. Ölkədə sahibkarlığı məhv etdiklərinə görə vətəndaşlara qarşı olmasın cinayətlər törətməli nəzərə alınaraq ölkə başçısı prezident İlham Əliyev dəmir yumruğu MTN-ə vurdu. Bugün Bakı Hərbi Məhkəməsində proses açıq elan edilməsinə baxmayaraq heç bir jurnalist prosesə buraxılmır. Məhkəmədə də demişəm ki, siz hakimlər jurnalistləri məhkəməyə buraxmırsınız. Biz də baş verənləri mətbuata deyəcəyik və bununla məhkəmədə baş verənlər ictimailəşdirəcəyik. İmkan verməyəcək ki, məhkəmə yorğan altında keçirilsin. Ümid edirik ki, ölkə rəhbərliyi bizim səsimizi eşidəcək. Ölkə rəhbərliyinə açıq məktub yazıb bunların cinayətlərinin nədən ibarət olduğunu rəsmən bildirmişəm. Sabiq dövlət müşaviri Qabil Hüseynli Azərbaycanın Xarici İşlər Nazirliyi rəhbəri Ceyhun Bayramovun Ermənistan təxribatları ilə bağlı çıxışını şərh edib. Əvvəlcə Ceyhun Bayramovun fikirlərini nəzərə yetirək. Ermənistan başa düşməlidir ki, belə təxribatlara əl atmaqla heç nə nail olmayacaq. Bunun üçün çox ağır və ağırlı nəticələr yaşayacaq. Hesab edirik ki, Ermənistan bu əməlləqindən əl çəkməlidir. Bəzi siyasi ekspertlər 2020-ci ildə Tovuz hadisələri zamanı da Bakıdan İrəvana oxşar xəbərdarlıqların ünvanlandığını deyərək bundan 2 ay sonra 44 günü savaşın başladığını xatırladılar. Bu xatırlatmada yeni savaşa ilham tapanlar da var və sərhəddə gərginliyin artması nə dərəcədə realdır? Xəbərdarlıqda ciddi notlar var. Amma hələ ki, sülhə bağlı danışıqlar gündəmi zəbt etməkdədir. Bizim mediyalı eksklusiv dialoq zamanı Profesor Qabil Hüseynli əlavə edib ki, sərhəd insidentlərində günahkar olan erməni zabitlərinin məsuliyyətə cəlb olunması haqqında Paşinyan göstəriş verib. Hər halda bu tip xəbərlər yayılıb. Sanki Ermənistan tərəfi özünə müəyyən çəki düzən verir. İrəvanın ermənilər arasında yaratmağa çalışdığı ictimai rəisi ondan ibarətdir ki, Ermənistanı sərhəd toqquşmalarından çəkindirməyə çalışacaqlar. Qabil Hüseynli bildirib ki, Paşinyanın bu addımı geniş təbliğ olunmasa da mətbuata sızdırılıb. Həm də Ermənistan başnazirinin fikirləri Azərbaycan Xarici İşlər Nazirliyi rəhbəri Ceyhun Bayramovun sözləri ilə eyni vaxtda düşdüyündən sərhəd toqquşmaları ilə bağlı məsələyə dəqiq şərh vermək o qədər də asan deyil. Çünki qarşıda Brüssel görüşü var. Bu görüşün ardınca ötən ayın 26-sında olduğu kimi Rusiyada üçtərəfli görüşün keçirilməsi gözlənilir. Hər halda Kreml bu fikirdədir. Putin Brüssel görüşünə baxaraq proseslərdə özünün moderatorluğuna xələl gətirə biləcəyi amillərdən aradan qaldırmaq
üçün dərhal hərəkətə keçəcək. O ki qaldı, ermənilərin sərhəd təxribatlarını Qabil Hüseyninin fikrincə bu gərginlikdə əsas günahkar revanşist qüvvələrdir. Rəsmi İrəvan ordunu tam kontrolda saxlamaq iqtidarında deyil, amma nəzərə alsaq ki, Rusiya ilə əlaqəli olan Qarabağ klanı da hazırda gözləmə mövqeyinə çəkiləcək. Onda ən azından bir ay müddətində sərhəddə ciddi toqquşmaların olacağını söyləyə bilmərəm. Politoloqun sözlərinə görə, Brüssel görüşündən sonra Putin sərhədlərin müəyyənləşdirilməsi, kommunikasiyaların açılması ilə bağlı yeni görüş təklif edə təşəbbüs irəli sürə bilər. Beləliklə də gündən bu tip məsələlərlə əhatə olunacaq. PKK terror təşkilatına bağlı Suriya Demokratik Şurasının həmsədri İlham Əhməd, Türkiyə Silahlı Qüvvələrinin əməliyyatlarını, xüsusən də bu əməliyyatlarda iştirak edən PUA-larını dayandırması üçün bütün dünyaya müraciət edib. Axaraz Telegraf.com istinadən xəbər verir ki, Türkiyənin həyata keçirdiyi əməliyyatlarla əli qolu bağlı olan PKK ölkə daxilindəki mövqelərini və nüfuz dairəsini itirdikdən sonra xaricdə də məhv olmaq həddinə çatıb. Suriya sərhədlərində yeni əməliyyat ehtimalı hələ də qüvvədədir. PKK terrorçuların kömək fəryadları isə hər keçən gün bir qədər də güclənir. İlham Əhməd Türkiyənin PUA-larını dayandırması üçün dünyanın Türkiyəyə təzyiq etməsini istəyib. Dekabrın 12-sində Stokholmda İsveç Xarici İşlər Naziri Anlind ilə görüşən Əhməd bu ölkənin ən böyük qazeti Deutsche Snyder üçün məqalə yazıb. Türkiyənin bu silahlarla Suriyada böyük irəliləyiş əldə etdiyini bildirən Əhməd, PUA-ların onlar üçün ən böyük təhlükə olduğunu deyib. Əfqanistanın paytaxtı Kabildə 2 Hilmən vilayətində isə bir partlayış baş verib. Axaraz xəbər verir ki, partlayıcı qurğu Kabilin cənub-şərqindəki bölgədə işə düşüb. 3 nəfər həlak olub. Digər hadisə Kabilin Daşdə Bərçi bölgəsində qeydə alınıb. Belə ki, yol kənarına qoyulmuş bomba partlayıb, xəsarət alan olmayıb. Hilməndə törədilən terakt nəticəsində isə ən azı 4 nəfər xəsarət alıb.